Ermənistan sülh sazişi ilə bağlı sənədin variantını 2 aydan artıqdır ki, gecikdirir. Bu barədə Azərbaycan Respublikası Prezidentinin köməkçisi Hikmət Hacıyev bildirib və qeyd edib ki, bu ilin sonuna da sülh müqaviləsi imzalamağa hazır olduqları barədə ictimaiyyətin bəyanatlarına baxmayaraq Ermənistan tərəfi sənədin öz variantının təqdim olunmasını 2 aydan artıq gecikdirir. Azərbaycan tərəfi dəfələrlə bəyan edib ki, indi bu tarixi fürsətdir. Xüsusilə Azərbaycanın suverenliyini bərpa etdikdən sonra sülh müqaviləsinin imzalanmasına heç bir maniyyə yoxdur. Ermənistanın buna nə dərəcədə hazır olması indi ciddi suallar doğurur. Sülh müqaviləsinin mətni nüvə fizikası deyil. Azərbaycanın təklif etdiyi beynəlxalq hüququn əsas prinsiplərinə uyğun olaraq intensiv ikitərəfli danışıqlar yolu ilə sülh sazişinin mətni daha əvvəl hazırlana bilər. Top Ermənistanın meydanındadır deyə Hikmət Hacıyev qeyd edib.